Selamünaleyküm kardeşler. Üstad için bundan kabak video paylaşmıştım. Hayvanların çiçek hastalığıyla bağlı. İndi inşallah zamanı vakti geldi Allah'ın izniyle. Video çekesi oldum. Yani 2 tane vaksini var. Bu hastalığın biri bildiğimiz kırmızı siyon kadı Fukort'un da adı. Şimdi bunun istifade kaydasını göstereceğim Allah'ın izniyle. Bir de ki embriyon vaksini var, adı da öyle. Embriyon vaksini verdiler, bir de rastvari için verdiler. Yani katmağa. Orada doza söhbəti var. Bir de kanadın altına vurulur vaksin. Heyvan çiçeği tutandan sonra. Ondan alabı. Bir de ki uşaqlar onu, yani olmaz da, yani yaranı koparmak olmaz. Yayılacaqsa yayılacaq, diyanacaqsa diyanacaq. Məndə deyə bu balalarda da var ayaqlarında. Düzdür, başına da keçməyib. Allah əmr olsun. Olmaz şey alır. Biri götür yaranı qopardı, üstünə zilonka verir. Biri yaranı qopardı, feyciz verir. Biri sirkə verir. Biri tuz sıxır. Olmaz şey alır. Yəni çox mundar xəstəliyidir. Həqiqətən çox mundar xəstəyidir. Qabağını almaq istəyirsinizsə, yəni tutdusa heyvanınız balavız da doğur. Güvən heyvana retk keçir. Yox səviyyəsində hətta. Hə. Vermaq istəyirsinizsə uşaqlar belə bir çıxmasın. Embriyon vaksini var. Bəs biraz istifadə qaydası interesindir. Mən hələ də vaksin vurmamışam heyvana. Yox, əgər olmasını istəmirsinizsə, inşallah ki heyvanlara imkan verməyin yayda bala almağa da, verməsinlər bala, yumurta qoymasınlar, oturmasınlar üstündə. Onda inşallah ki hər şey yaxşı olacaq. İndi inşallah mən gedim Allahın izniyle. Pambığı gətirim. Yavaş yavaş başlayaq. İnşallah bildiyiniz kimi mən yani heç bir xəstə heyvanımı tullamıram. Fərqi yoxdur, nə xəstəlik olur olsun. Allah'ım olsun, tullamıram. Sırf əlimin bulaşmamağı için əlcəyinə işləyəcəm inşallah bugün. Siz de baxın Allah'ın izniyle. Kimizə əvəzi istəyi olsa inşallah ki yoxlaya bilər bu metodu. Yo, daha asan metod istəyirsinizsə o zaman embriyon vaksini var. O vaksini alıp istifadə edə bilərsiniz. Yəni qarışığıyla bir yerdə verəcəklər o vaksini sizə. Onun qarışığı da ki rastvari teldə, belə deyim. Necə ki kraskan rastvari teldən qatırlar, eyni söhbətdir, belə deyək. İndi uşaqlar, açıram yavaş yavaş. Gəlin birinci heyvanı götürüm. İnşallah ki. Hələ başlayıram aşağı quşlardan. Bu birisi balalardan yox. Bu bizim bir hangi kuşumuzdur. Gördüğünüz gibi
Bunun burnunda var. İndi. Başlayacağım yavaş yavaş. Bunun baksın hemen. Burnuna zilonka vurmalı. Allah reçesi malının içine bereket versin inşallah. İmkan varsa siz de kanala abone olun. Bu videodan sonra göz sulanmasına karşı vaksin paylaşacağım. Derman paylaşacağım daha doğrusu. İnşallah kanala abone olun size zahmet. Çünkü biz de eziyet çekirik. Biz de istəyirik ki bizim Bakı göğərçinlərimiz düzdür. İndi bu Bakı göğərçinləri bu Bakı göğərçin deyil sırf. İndi burnuna vurduğum vuracağım daha doğrusu. Bir andır. Hər halda bilmirəm indi görsəniz de görsənməyəcək. İnşallah ki görsənir. Görsüz qırmızı zilonkadır uşaqlar. Yəni bu yaranı qoparmaq olmaz uşaqlar. Nə badə ki qoparırsınız. Olmaz. Baxım görüm ayağında yoxdur. Yox. Bir dənə bunun burnundan çıxıb. Gündə 2 dəfə, 3 dəfə vaxtımız olduqca İnşallah ki vurun bu zilonka burnuna. Bu mənim uşaqlar çəp balamdır. Çəp balan gözün qırağına çıxıb çalışacaq ki gözünə dəyməsin. Bəziləri zilonkanı başqa şey görə istifadə edir. Nişan verim, nə bunu eynim. Hər kəsin yenə də özü bilər. Yay balast. İndi bir dənə zilonkanı təzələyim. Yani çok pis ləkəsi qalır bunun. Onu elə edin işləyir. İnşallah bu da hemen çap balan taydı. Bakın. Görün arasını çıxır. Burnunun üstünü. İnşallah ki ayağında yoxdur. Allah'ın izniyle qurudub salacaq. Ən yaxşı embriyon vaksinidir. Həm tez, həm zəmanətdir.
10-12 güne böyle 4 ay çok çalar. Ahırında. Bir de negoş alır. Şeyka balan ayağımda var idi. Bakabilirsin. Yağın görseler. Şimdi bunu ayağına vuracağız. Bakın. Üzü düşe düştü. İnşallah ki düşecek. Yani başka hiç yerinde yoktu, Allah'ım olsun. Bir de ağlardan birinin böyük tayıydı, balaca tayıydı. Deviz alır. Bunu da ki ayağın kırağı. Kuruyor bizi. Saf adamlamsa. Yani belə əgər üzümdə yoxdursa o qədər də qorxulu deyil. Amma yenə də vırsaz yaxşı olar. İnşallah hələ ki bu qədər inşallah. Yəni embriyon vaksini gedin girin. Maraqlanın. Baytarıqda satılır. Əlavəsi ilə, hər şey ilə bir yerdə. Qiymətini düzdür bilmirəm, yalan deyərəm. Amma yəni çox qəşəng vaksindir. Allah həmd olsun. Cicələrə də istifadə olunur. Burası qram söhbəti var orada uşaqlar. Orada biraz qram söhbəti var. Həmən o qram söhbəti ilə bağlı. 500 dozdan aşağı olacaqsa uşaqlar. Məsələn belə deyim 300 doz olacaqsa 2 dənə embriyon vaksinin 1 dənə rastvarit elindən qatmaq lazımdır. Yox əgər embriyon vaksini 500 heyvan atsa bir dənə elə bir ki rastvarit elindən başını bağlamaq olar. Deyin biləsiz bu barədə də məlumatınız olsun uşaqlar. İmkan varsa kanala abunə olun. Like eləməyi, bəyənməyi unutmayın. İnşallah ki sabada birisi gündə Allah'ın izniyle göz sulanmasına karşı maddeler paylaşacağım. Yani göz sulanmasını aparmağa dair. Allah herkese manlı mülküne bereket versin inşallah. Allah yetişimin əziyyətini yerdə koymasın. Allah hər birinizden razı olsun inşallah uşaqlar. Girin kanala abunə olun. Videoları like edin, baxın, bəhrələnən İnşallah ki tezliklə başqa xəstəliklərin müalicələri paylaşılacaq. Sağ olun, salamat qalın inşallah.